Yağaram yağış kimi ay ana. Bitərəm qamış kimi ay ana. Sən könlümə belə düşübsən, təzəcə yemiş kimi ay ana. Bugün nə günüdür? Bu zamandır. Sazım ana, sözüm ana. Ana günün mübarək. Sənə mən qurban olaydım. Ana günün mübarək. Ana kimdir? Ana kimdir? Ana dəryadır, qohərdir. Ana dağdır. Ana ovlada səpərdir. Ana zərddir. Ana pərvanədir. Bu zamanları təbrik edirəm. Behiştin kilidi analardadır. Analar hardadırsa behişt ordadır. Analar, analar, analar ölməz. Analar eşqinə heç vaxt zaval gəlməz. Ki aləm sədəf olsa, ona gövhər deyana. Xilqətin fəxri mübahatinə cövhər deyana. Xoşsan sür üzünü, qoyma görə rəncimə həm. Öf əlin hörmət ilə, qiyməti yox, zər deyana. Bu günü kolli analara təbrik deyirəm. Dizimin, qollarımın taqəti sənsən ay ana. Dilimin hər sözü, hər söhbəti sənsən ay ana. Kim əgər istərsə anası xar olsun, dili lal, gözləri kör, qulaqları kar olsun. Kim ana zəhmətini dansa ona ar olsun. Səkən ovlad üçün əzabı, əziyyəti sənsən ay ana. Dizimin, qollarımın taqəti sənsən ay ana. Anama və bütün analara analar günü təbrik deyirəm. Ruzəni bütün analara təbrik deyirəm. Analar günü bütün analara təbrik deyirəm. Ruzu madər mübarək olsun. Analar günü mübarək. Koyma çok hali perişanın olum. Bir belə.